عارفان که جام حق نوشیده‌اند رازها دانسته و پوشیده‌اند هر که را اسرار حق آموختند مهر کردند و دهنش دوختند. Mevlana buyurur ki o ariflər ki haqq badəsini içiblər, haqq şərabını içiblər, çoxlu sirləri anlayıblar, dərk ediblər, amma üstünü örtüblər. Sonra buyurur ki, hər kərə əsrar-ı haqq amuqdan, muhur kərdandır, dəhən açdıqdan. Hansı insanlara ki, haqqın sirlərindən öyrədiblər, həmin insanların ağızlarına möhür vurublar ki, həqiqətləri, haqqı yalnız əhlinə bəyan etsinlər. Ona görə də ariflərin yolu əsrardır, sirləri qoruyub saxlamaqdır, əmanətləri qoruyub saxlamaqdır. Onlar varlığa başqa bir gözlə baxırlar. Varlığa elə bir mənəvi gözlə baxırlar ki, adi insanların görmədiyi həqiqətləri görür, adi insanların anlamadığı işarələri anlayırlar. Və heç kəsə də əhli olmayana da bəyan etməzlər. Mövlana onu demək istəyir. Arifan ki, cam-ı haqq nuşidiən, razha danəstə o puşidiən. O ariflər ki, haqq bağdəsini istilər, onlar çoxlu sirləri, bizim bilmədiyimiz əsrarı bilib, bizə aşkar etməzlər. Hətta bəzi ariflər Həllaz Mənsuru onda günahlandırırlar ki, sirləri faş edirdi. Cürməş an bud ki, əsrar faş meykər. Onun günahı oydu ki, sirləri faş edirdi. O insanların ki, dözümü yoxdur o sirləri daşımağa, qüvvətləri və gücləri yoxdur, təhəmmülləri yoxdur o əsrarı eşitməyə, onlara o həqiqətləri bəyan etməzdir.